Xeyirxah, mehriban, qəlbi sevgi ilə dolu, həyat eşqi tükənməz olan Nigar İsmayıl qızı. Onu həmişə belə xatırlayacaqlar. Dost axtarılır xeyriyyə tədbirinə kimlər qatıldı? Valideyn himayəsindən məhrum olan Rəna Həyat Fondunun dəstəyi ilə İsraildə əməliyyat olundu. Ürək ağrıdan həyat yaşasa da, o bugün sevincindən söz tapmır. O, düz 20 ildir sağlamlığına həsrət qalıb. Bir gün bütün çətinliklərin arxada qalacağına inanır. Həyat, sabah, saat 22-də.